Mən Məmmədov Əzdəm Yunusoğlu, Bərdəli və Radalı kəndində yaşayıram. Bu gün etibarla mən üzrə sahələrin nümayəndəsi olduğum Atakiyev Əvəz Məcidoğlu'nun başına gələn olaylardan Yevlax rayon prokurorluğu tərəfindən cinayət işinin gizlədilərək örtbasdır edilməsinə cəhd edilməsindəndir. Belə ki, Əvəz Atakiyev keçmiş Bərdəli rayonunda Su Artizan İdarəsinin müdürü işləmiş Atamoğlan Babayev Alladaraq bu kişilər sahibkardır. 500 bin manatdan yuxarı dəyərində olan yanacaq götürmüş. Hər ay 20 mindən çox vergi verən sahibkarı kimlər müflis etmək istəyir? Media TV Azmedia qrupuna müraciət edən Atakişiyev Əvəzin hüquq müdafiəçisi Əlzamin Mamedov baş prokurorluqdan kömək istəyir. Şikayətçiləri təqdim edirik. Edilən iddialara görə adı çəkilən şəxsləri dinləməyə hazırıq. Hər dəfə bu ay, o ay verəcəm bəhanəsilə qalmışdı. Axırda bu barədə ərizə verdik. Bərdəli rayon polis şöbəsinə sağ olsun. Bərdəli rayon polis şöbəsi dərhal cinayət işi başladı. Atamoğlanı məsuliyyətə cəlb etmək istədilər. Bundan sonra Atamoğlan yalvar-yapış elədi. Bir 20 min ödəniş elədi ki, gerisini də gətirirəm. Atamoğlan üz tutdu baş prokurorluğa. Baş prokurorluqda özünə məxsus Yevlax rayon prokurorluğunun əlaqəsi olan şəxsdən yanına getdi. Orada ərizə verdi, güya ki, Bərdəli rayonu qərəzlidir. Polisi də, prokurorluğu da, başçısı da hamısı Atamoğlanla qərəzlidir. Ona görə alınıb iş Yevlax rayonuna verilsin. Çox təəssüf ki, Yevlax rayonunda da işə baxanlar Atamoğlanla münasibətdə olan adamdır, ailəvi dostluq elədikləri adamdır və Yevlax rayon prokurorluğu, Laçın rayon prokurorluğu işləyəndə Ağcabəddə olanda Atamoğlanla yaxın münasibətdə olubdur. Hətta Əvəz müəllim öz getdi Sumqayıt şəhərində hörmətli Kamran müəllimsinin qəbulunuza, orada Atamoğlanı dəstəkləyən və o işi alıb oraya yedirtdirən imkan vermədi ki, orada Əvəz müəllimsinin qəbulunuza girsin. Elə oldu, bəli. Bundan sonra Əvəz müəllim əlacı kəsildi, qayıtdı, gəldi. Yenə də heç nə dəyişmir, hər iş örtbasdır edilib. Hörmətli Kamran müəllim, onu diqqətimizə çatmaq istəyirəm ki, bəli, bu var, bəzi rayonlarda da var. Yevlax rayon prokurorluğu, baş prokurorluqda yəqin kuratorla kimlənsə əlaqəyə girərək bu olayları çıxardır. Sahibkarın 500 bin manat yanacaq, aldığı yanacağa mənimsəməyə şərait yaradılır və ələ keçirirlər, dələduzluq yoluyla. Təəssüf, hər ayda bu sahibkar 20 bin manatdan artıq vergi verir. Görəsən Atamoğlan nə verir? Buna niyə hüquqi qiymət verən yoxdur? Deməli, bircə fikir var. Sahibkarın böyünün dalına basıb, onu müflis elətmək, tək Atamoğlanla Yevlax prokurorluğunun canı sağ olsun. Belə mi? Olmaz. Hörmətli Kamran müəllim, mən sizin humanistliyinizə, gözəl insanlığınıza, obyektivliyinizə inanıram. Əminəm ki, Yevlaxda baş verən bu olaylardan sizin məlumatınız yoxdur. Üzümü tutaraq sizə və hörmətli prezidentimizə İlham Əliyev cənablarına xahiş edirəm ki, Yevlax rayon prokurorluğunda olan Atakiyev Əvəzin şikayəti ilə bağlı material Yevlaxdan alınsın. Hansı rayona verirsən, ver, qazanalım, Yevlaxa vermə. Yevlax rayon prokurorluğu bu işdə xüsusi Atamoğlanla yaxın münasibət olduğuna görə əlaqəsi var. Müstəntiq kimdir ki? Bunu mən yaxşı bilirəm ki, istintaqə prokuratura nəzarət edir. Müstəntiq şahidlik gətirir, bir hukuk qoyub qəbul eləmir. Niyə qəbul eləmir? Çünki maraqlıdır. Yevlax prokurorluğu işin nəticəsi ilə maraqlıdır. Və Atamoğlana dəqiq söz verib ki, narahat olma, səni bu cinayət işindən azad edəcəm. Qardaş, sahibkarın əmlaki mənimsəlir. Dələduzluq yolla etibarda su istifadə edib, ələ keçirilib. Həmin onları Əvəz müəllimə də kömək edən, söz verən ki, narahat olma, ver deyən adam da var. Heç onu məsuliyyətə cəlb eləməyiblər. 6 aydır nə iş görürlər? Necə oldu ki, Bərdəli rayonunda bir ayın içərisində cinayət işi başlandı, onun çıxardırdılar ki, sanksiya məsuliyyətə cəlb olunsun. Amma iş dərhal dəyişdi, baş prokurorluğun vasitəsilə, baş prokurorluğun əməkdaşlarının vasitəsilə. Dəyişdi, Yevlaxa gedəndən sonra batildə qaldı. Bir daha ümidvaram ki, hörmətli prezidentimizin etimad edib, böyük etimad göstərdiyi Kamran müəllim, baş prokurorluğumuz kimi bu olayları nəzarətinə götürüb, 16-sı qəbul keçirəsiniz, hörmətli Kamran müəllim, həmin qəbulda, yəni Şirvan şəhərində Əvəz müəllimi qəbul edəcəksiniz və ya baş prokurorluğun özünə qəbul, şəxsən özünüz qəbul edib, Yevlaxda baş verən olayların obyektiv qanuni həllinə köməkdarlıq edəcəksiniz. Ümidimiz sizə və ölkəmizin prezidentinədir. Xahiş edirəm, bu sahibkarın hər ay 20 min manat dövlətə vergi ödəyən bir sahibkarın
Bunun əmlakının ələ keçirilməsinə, dələdlik yoluna mənif səlinməsinə yol verməyəz, qarşısını alasınız. Yerlər prokurorluğunda soruşasınız görə bunu 6 ayda nəyə saxlayıb? Ölünün az qallı ili çıxar. Bunu 6 ay ilin çıxartmağı saxlayır. Yoxsa atama olana verdiyi sözü. Ümidvaram ki, bu işlərə son qoyulacaq. Hörmətli Kamran müəllim öz sözü deyib, Əvəz müəllimi qəbul edəcək, aydınlıq gətiriləcək.